Damla Neşriyatı, 1. Sınıf Riyaziyat Yarpak Test Kitabı, Sayfa 116, Sual 1. Bu sualımız kütle bölmesine aittir. Bacım aldığı 10 kilogram meyveden 2 kilogramını sevdaya eyni kadar da sevdaya verərsə, özündə neçə kilogram meyve kalır? Cevabı tapmaq üçün misal necə qurmalıyıq? Deməli, bacım 10 kilogram meyve alır. Sonra 2 kilogramını sevdaya verir. Yəni ondan 2-ni çıxırıq. Eyni qədərini də sevdaya verir. Deməli yenə də 2 çıxırıq. 10 çıx 2. Yəni ümumi meyvənin çəkisi 10 kilogramdır. 2 kilogramını sevdaya verir. Eyni qədərini də, yəni daha bir 2 kilogramını da sevdaya verir. Deməli misalımız bu formada olacaqdır. İndi bəndlərə baxırıq. A bəndində 10 çıx 2 verilib. Bu yanlışdır. B bəndində 10 çıx 6 çıx 2 verilib. Bu da yanlışdır. C bəndində 10 çıx 2 çıx 2 misal verilib. Bəli. Məsələyə uyğun misal C bəndindədir. Doğru cavab C bəndi. Damla Nəşriyyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 116, sual 2. Bu sualımız kütlə bölməsinə aiddir. Hansının kütləsi daha ağırdır? Deməli, bizə 3 təsvir verilir. Bu təsvirlər içərisində kütləsi daha ağır olanı doğru cavab kimi tapmalıyıq. A bəndində ayı təsviri verilib. Ayı kütləsi çox yəni ağır olan bir heyvandır. B bəndində arı verilib. Arı, məsələn, ayıdan daha yüngüldür. B bəndi doğru deyil. C bəndində isə pinqvin təsviri verilir. Pinqvin də ayı ilə müqayisə etsək, ayıdan yüngül olan bir canlıdır. Ona görə bu canlılar içərisində ən ağır kütləyə malik olan ayı olduğuna görə doğru cavab A bəndi. Damla Nəşriyyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 116, sual 3. Bu sualımız kütlə bölməsinə aiddir. Bir nar 2 alma ağırlıqdadırsa, hansı bənd doğrudur? A bəndində 4 nar 8 alma verilib. Bu doğrudur, çünki bir nar seçək, 2 alma. Şərtdə deyilir ki, bir nar 2 alma ağırlıqdadır. Bir nar seçək, 2 alma. Bir nar, 2 alma. Bir nar, 2 alma. Deməli, uyğunluq gözlənilib. Tərəzi də tərəzilik halında olduğuna görə bu doğrudur. B bəndində bir nar 4 alma verilib. Bu yanlışdır. Çünki şərtdə deyilir ki, bir nar 2 alma ağırlıqdadır. C bəndi. 4 nar, deməli, 6 alma verilib. Bu doğru deyil. Çünki bir nar, 2 alma. Bir nar, 2 alma. Bir nar, 2 alma. Uyğunluq pozulub. Yəni, digər narın qarşılığı verilməyib. Ona görə C bəndi yanlışdır. Doğru cavab A bəndi. Damla Nəşriyyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 116, sual 4. Bu sualımız kütlə bölməsinə aiddir. Bizə tərəzi verilib. Şərtimizdə göstərilir ki, balqabaq 5 kilogram ağırlıqdadırsa, sualın yerinə hansı çəkidaşlarını qoymalıyıq ki, tərəzi taraz olsun. Əgər balqabaq 5 kilogram ağırlıqdadırsa, tərəzin taraz olması o deməkdir ki, yəni sol gözü sağ gözünə bərabər olmalıdır. Deməli, sualın yerində də 5 kilogramlıq çəkidaşı olmalıdır. A bəndində 3 kilogram, 1 kilogram verilib. Əgər 3 və 1-i toplasaq, 4 kilogram olacaqdır. Bu doğru deyil. Bizə 5 kilogramlıq ümumi çəkisi 5 kilogram olan çəkidaşlar lazımdır. B bəndində 5 kilogram, üstə gəl 1 kilogram, 6 kilogram edir. Bu da doğru deyil. C bəndində 4 kilogram və 1 kilogramı çəkidaşları verilib. Əgər bu çəkidaşlarının kütləsini toplasaq, 5 kilogram əldə edərik. Deməli, C bəndindəki çəkidaşları sualın yerində olsa, onların ümumi çəkisi 5 kilogram olduğuna görə, balqabağın da çəkisi 5 kilogram olduğuna görə tərəzimiz tarazda olacaqdır. Doğru cavab C bəndi. Damla Nəşriyyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 116, sual 5. Bu sualımız kütlə bölməsinə aiddir. Bir armud 10 fındıq ağırlığındadırsa, 2 armud neçə fındıq ağırlığında olacaqdır? Deməli, biz aşağıda özümüz üçün məsələ şərti quraq. Bir armud, qeyd edək, bir armud 10 fındıq ağırlığındadır. Fındıq, bərabərlik qoyaq. 2 armud, 2 armud bərabər də suala. Sualın yerindəki yəni, çəkini biz müəyyən etməliyik. Əgər 1 armud 10 fındıq ağırlığındadırsa, 2 armud bunun 2 qatı olacaqdır. Yəni, 20 fındıq ağırlığında olacaqdır. Deməli, buraya 20 fındıq yazırıq. Bəndlərə baxırıq. A bəndində 20 verilib, B və C bəndində uyğunluq gözlənilməyib. Deməli, doğru cavab A bəndi.
Damla Neşriyatı, 1. Sınıf Riyaziyat Yelpake Test Kitabı, sayfa 116, sual 6. Bu sualımız kütle bölmesine aittir. Hansı eşyanın ağırlığı düzgün verilməyib? A bəndində çanta şekli verilib. Çantanın ağırlığı 5 gram, üstə gəl 5 gram, yəni 10 gram kimi verilib. Bu doğru deyil. Bir çanta 10 gram ola bilməz. Deməli, bu doğru cevap ola bilər. Çünki bizdən ağırlığı düzgün verilməyən əşya soruşulur. B bəndində pişik şəkli verilib. Pişiyin ağırlığı 1 kg üstə gəl 1 kg, yəni 2 kg verilib. Bu doğrudur. C bəndi televizor şəkli verilib. 2 kg üstə gəl 3 kg ağırlığında, yəni ümumi 5 kg olaraq göstərilib. Bu da doğrudur. Bizdən isə düzgün ağırlığı düzgün verilməyən əşya soruşulur. A bəndindəki çantanın ağırlığı düzgün verilmədiyinə görə doğru cavab A bəndi. Damla Neşriyatı, 1. Sınıf Riyaziyyat Yarpaqı Test Kitabı, səhifə 117, sual 7. Bu sualımız kütlə bölməsinə aiddir. Ananın zəmbili 3 kg, atanın zəmbilinin ağırlığı isə bundan 4 kg çoxdursa, ikisinin zəmbilinin ağırlığı cəmi neçə kilogramdır? Deməli, biz aşağıda məsələyə uyğun şərt quraq. Ana 3 kg, yəni ananın zəmbili 3 kg'dır. Atanın zəmbili, yəni ata, deməli, ananın zəmbilinin ağırlığından 4 kg çoxdur. Yəni 3 kg üstə gəl 4 kg bərabərdir 7 kg. Yəni atanın zəmbilinin ağırlığı 7 kg'dır. İkisinin zəmbilinin birlikdə cəmi soruşulursa, deməli biz ananın zəmbilinin ağırlığının 3 kg üzərinə atanın zəmbilinin ağırlığını 7 kg gəlməliyik. 3 üstə gəl 7 ona bərabərdir. Deməli 10 kg. Doğru cavab atanın və ananın zəmbillərinin birlikdə ağırlıqları cəmi 10 kg'dır. Doğru cavab C bəndi. Damla Neşriyatı, 1. Sınıf Riyaziyyat Yarpaq Test Kitabı, səhifə 117, sual 8. Bu sualımız kütlə bölməsinə aiddir. Fermada heyvanlara bir günə bir kisə buğda işlənərsə, iki günə neçə kilogram buğda işlənər? Deməli, biz görürük ki, bir kisə buğdanın çəkisi 4 kilogramdır. Əgər iki günə neçə kilogram buğda işlənərsə soruşarsa, iki günə iki kisə buğda işlənər. 1 kisə 4 kilogramdırsa, 2 kisə də 4 üstə gəl 4 bərabərdir 8, yəni 8 kilogram olacaqdır. Deməli, bir günə 1 kisə, yəni 4 kilogram buğda işlənir, 2 günə 2 kisə, yəni 8 kilogram buğda işlənir. Doğru cavab B bəndi. Damla Neşriyatı, 1. Sınıf Riyaziyyat Yarpaq Test Kitabı, səhifə 117, sual 9. Bu sualımız kütlə bölməsinə aiddir. 4 kilogramlıq unu neçə 1 kilogramlıq torbaya yığa bilərəm? Deməli, əgər 4 kilogram un varsa və torbalar 1 kilogramlıqdırsa, 4 belə torba lazım olacaqdır ki, hər torbaya 1 kilogram un yığaq və nəticədə 4 kilogram unu 4 torbaya yığaq. Doğru cavab, yəni bizə 4 torba lazımdır. Doğru cavab A bəndi. Damla Neşriyatı, 1. Sınıf Riyaziyyat Yarpaq Test Kitabı, səhifə 117, sual 10. Bu sualımız kütlə bölməsinə aid olan açıq tipli tapşırıqdır. Ölçü vahidi kilogram olan ərzaqları dairəyə alın. Birinci bizə süd şəkli verilib. Südün ölçü vahidi kilogram deyildir, litrdir. Ona görə biz bunu dairəyə almırıq. İkinci meyvə şirəsi verilib. Meyvə şirəsində biz kilogramla ölçmürük. Yəni bunu litrlə ölçürük. Sonra çiyələk şəkli verilib. Bəli, çiyələyin ölçü vahidi kilogramdır. Yəni biz mağazadan çiyələk aldıqda kilogram vasitəsilə onun miqdarını, ölçüsünü bilirik. Deməli, bunu dairəyə alırıq. Sonra banan. Banan da həmçinin, bananın ölçü vahidi kilogramdır. Qənd. Qəndin də ölçü vahidi kilogramdır. Üçüncü, bizə bir təsvir verilib. Bu təsvirin ölçü vahidi kilogram deyil. Bu təsvirin ölçü vahidi uzunluq ölçü vahididir. Santimetr, metr və yaxud da sarı. Ona görə bunu da dairəyə almırıq. Yəni, biz sadəcə çiyələyi, bananı və qəndi ölçü vahidi kilogram olan ərzaqlar olaraq götürdük və onları dairəyə aldıq. Süd, meyvə şirəsi və üçüncü təsvir, yəni ölçü vahidi, uzunluq ölçü vahidi santimetr, metr olan bu təsviri də ölçü vahidi kilogram olan əşya kimi götürmədik. Damla Neşriyatı, 1. Sınıf Riyaziyyat Yarpaq Test Kitabı, səhifə 117, sual 11. Bu sualımız kütlə bölməsinə aid olan açıq tipli tapşırıqdır.
Əgər 3 alma 1 kiloqramdırsa, tərəzinin digər gözünə hansı 2 çəki daşı qoyulmalıdır? Burada əsas diqqət edəcəyimiz məqam odur ki, tərəzinin digər gözünə 2 çəki daşı qoyulmalıdır. Yəni 2 çəki daşının cəmi tərəzinin sağ gözündəki almaların çəkisinə bərabər olmalıdır. Əgər 3 alma 1 kiloqramdır deyirsə, burada 9 alma var. Yəni burada 3 kiloqramlıq alma vardır. Sualın yerinə də elə 2 çəki daşı qoyulmalıdır ki, onların ağırlığı 3 kiloqrama bərabər olsun. İndi aşağıdakı çəki daşlarına baxaq. Burada məsələn 3 kiloqramlıq çəki daşı var. Biz bu 3 kiloqramlıq çəki daşını bura qoysaq, yəni də tərəzidə tarazlıq halı olar. Amma qoya bilmərik, çünki şərtimizdə 2 çəki daşının qoyulması tələb olunur. Deməli biz 1 kiloqramlıq və 2 kiloqramlıq çəki daşlarını sualın yerinə qoymalıyıq. Çünki 1 kiloqram üstə gəl 2 kiloqram bərabərdir 3 kiloqrama. Yəni 1 kiloqramlıq və 2 kiloqramlıq çəki daşları sualın yerinə qoyulmalıdır. Damla nəşriyyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 117, sual 12. Bu sualımız kütlə bölməsinə aid olan açıq tipli tapşırıqdır. Kütləsi qramla ölçülən əşyalara 4 nümunə yazın. Məsələn, 1-ci nümunə olaraq mən qələm yazacağam. Qələmin kütləsi qramla ölçülür. Amma siz bu nümunələrə əsasən özünüz başqa nümunələr yazmalısınız. İkinci eynək yazacağam. Eynək də deməli, kütləsi qramla ölçülən bir əşyadır. Daha sonra xətkeş. Deməli, mən qələm, eynək, xətkeş 3 əşya yazdım ki, bu əşyaların çəkisi qramla ölçülür. Siz yenə də qeyd edirəm, özünüz fərdi olaraq çəkisi qramla ölçülən əşyaların adını yazmalısınız. Sadəcə mən bunları nümunə olaraq qeyd edirəm və sonuncusu pozan. Deməli, bu 4 əşyanın hər biri qramla ölçülür, yəni çəkisi qramla ölçülür. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.